Axşamınız xeyir, hörmətli tamaşaçılar. Xoş gördük hamınızı. Bəlkə də mən, inanın, bugünkü gözəl verilişimizi başqa bir ruhda başlayacaqdım. Başqa bir tonda başlayacaqdım. Amma Tahir Süleymanov məni təmiz dəyişdi. Mən bilmirəm niyə üçün gecələrdən söhbət gedəndə niyə üçünsə mən kövrəlirəm, bilmirəm. Yəqin siz hamınız kövrəlirsiniz. Çünki sirli sehirli olur gecələr. Sevgilər də gecələrlə bağlıdır. Məhəbbətlər də gecələrlə bağlıdır. Bütün xoşbəxtliklər də niyə üçünsə gecələrlə bağlıdır. Çünki bütün şeirlərimizə, poeziyalarımıza həmişə sevgilərimiz, məhəbbətlərimiz, duyğularımız, hisslərimiz mütləq gəlib gecələrə söykənir. Mütləq gecələrdən söhbət açırıq. Elə bugün bu gecədə də mən sizin hamınızın hisslərindən, duyğularınıza yaxın olan bir sevgilə, məhəbbətlə deyirəm ki, xoş gördük hamınızı, əziz tamaşaçılar. Mən deyə-deyə artıq görürsünüz ki, deyə-deyə bütün isti yayı çəkib gətirdim bu gözəl verilişimizi qışın sazağına, qışın soyuğuna, qarına, şaxtasına. Amma nə qədər qarlı şaxtalı olsa da çöldə, içəridə çox gözəl bir istilik var. Çünki gələn sənətkarlarımız gətiriblər bu istiliyi. Hərəsi bir bölgədən, Azərbaycanımızın bir bölgəsindən gətiriblər bu istiliyi və inanın ki, bura çox istidir. Və bilirəm ki, sizin evlərinizdə də isti olacaq. Çünki bugün oxunan bütün musiqilər, bugün ifa olunan bütün mahnılar hamısı məhz sizin üçündür, əziz tamaşaçılar. Artıq bizim 2018-ci ilə az qalıb. Demək olar ki, 5-ci addım qalıb və bu 5 addımı inanıram ki, hamımız böyük xoşbəxtliklə 2018-ə adlaya biləcəyik. Bugün o sevgi məhəbbəti gətirən bölgələrimizdən sənətkarlar ki, buradadır. Mən ilk növbədə sizə xatırladım ki, bax bu gözəl ansambl Səlyandan gəlib, Səlyan inciləri. Və bu ansambl bizim gözəl sənətkarımız, Səlyanda gözəl bir sənətkar yaşayır və bugün mənim qonağımdır Ramil Vəliyev. Ramil Vəliyevin ansamblıdır. Mən salam deyirəm sizi. Çox sağ olun ki, Səlyandan artıq demək olar ki, mənim verilişimdə artıq son vaxtlar mütləq bir nəfər də olsa iştirak edir. Çünki Səlyanda sənəti, musiqini hamı sevir və bu sevginin nəticəsi ki, bax bu sənətkarlar gəlirlər bugün yenə mənim verilişimdədirlər. Xoş gəlmişsiniz və mən Ramilə çox sağ ol deyirəm ki, bu gözəl kollektivi bugün bizim verilişimizə gətirib. Ramil, çox sağ ol, minnətdarım. İrəliyən dəqiqələrdə əlbəttə həm ansambl haqqında, həm Ramil Vəliyev haqqında, həm gözəl Səlyanımız haqqında danışacağıq və onun yanında oturan Rövşəni isə Rövşəni tanımamaq olar, əziz tamaşaçılar. Mən heç sizə deməsəm ki, onun yanında oturan Rövşəndir. Artıq hamınız barmaqla efirdə ekranı göstərirsiniz ki, Rövşən Ləkili oradadır. Bugün nəsə yaxşı olacaq hər şey. Bilirəm, hamınız barmaqla göstərirsiniz ki, Rövşən Ləkili oradadır. Bugün hər şey yaxşı olacaq. Və bugün mənim İki qonağım var burada. Bunlar birinci dəfədə efirdədirlər. Yəni, mənim efirimdədirlər, mənim verilişimdədirlər. Amma çox gözəl sənətçidirlər. Mən onların sorağı ilə düşmüşdüm. Axır ki, axtardım, tapdım. Demək ki, Mehman Şirvanlı, əslən İsmailidandır, bizim gözəl İsmailidandır. Özü Sumqayı şəhərində yaşayır, Bakı şəhərində yaşayır. İmkanı olanda gedib, hələ Şirvanda da yaşayır. Keçmiş Əli Bayramlı deyirdi ki, bugün Şirvan şəhəridir. İmkanı olanda gedib, İsmailida da yaşayır. Bütün Azərbaycanda yaşayır. Harada toy olursa, Mehman demək orada yaşayır. Mehman, xoş gəlmişsən, xoş gördük. Və Şəhlə xanımın da sorağını almışdıq. Deyirlər ki, bunlar duyetdir. Şəhlə xanımla Mehman duyetdirlər. Və mənə sorağımı verdilər, mən onları axtardım, tapdım. Mehman çox sağ olsun, dedi ki, Şəhlə xanımı da götürərik, gələrik. Və mənim xahişimi yerə salmadılar, gəldilər. Şəhlə xanım da Şirvan şəhərində yaşayır. Çox gözəl müğənnidir, çox gözəl bir xanımdır. İnanın, indi görəcəksiniz. Həm ifasını görəcəksiniz, həm onun söz-söhbətini görəcəksiniz ki, yəni bu xanıma efir qarşısında oturub qulaq asmağına dəyər, əziz tamaşaçılar. Saat yarım bizə qulaq asmağına ümumiyyətlə dəyər. Və bu günlərim dəyərli bir verilişimiz var ki, hamısı sizin üçündür. Mövzumuz da elə bir çətin mövzu deyir, əziz tamaşaçılar. Həmişə bilirsiniz ki, mən mövzu qoyuram. Çünki mövzu olanda verilişdə çox maraqlı olur. Müzakirə edirik. Hamısı, bax, bunlar toy müğənniləridir. Bugün mövzumuz toy məclisində qonaqların səmimiyyəti. Musiqiçilərə, sənətimizə olan qonaqların səmimiyyətidir. Ona görə, bax, bu mövzunu müzakirə edəcəyik. Yəqin ki, mən xahiş edəcəm Rövşəndən mikrofonu götürsün, qonaqlarımızı salamlasın və bütün tamaşaçıları salamlasın. Yəqin ki, sonra davam edəcəyik. Buyur, əzizim. Çox sağ olun, Əli müəllim, mənə söz verdiyiniz üçün. Mən də sizlərə minnətdarlığımızı bildirir ki, belə gözəl sənətçilərdən bizi bir arada toplamışsınız. Allah sizlərə razı olsun. Dünya TV-nin bütün rəhbərliyinə öz minnətdarlığımı bildirirəm, təşəkkürümü bildirirəm. Ramil Vəliyev,
mənim verilişimdə birinci dəfədir. Amma dava qırğından Taleh Süleymanov çox sağ olsun, Taleh Süleymanov. Taleh Süleymanov bizim verilişimizdə olanda mən dedim ki, orada bir Ramil yaşayır. Gözəl bir sənətkardır. Onu məndən calaşdırdı və Ramil çox sağ olsun ki, mənim xahişimi yerinə yetirdi. Və bir də əziz tamaşaçılar, Səlyanda bir gözəl sənətkarımız yaşayır. Saz sənətkarıdır, saz ifasının ustasıdır, ibadət. İbadət çox sağ olsun ki, Səlyanda bax bu gözəl sənətkarlarımızla dostu və mən ondan xahiş eləyəndə ki, məni bu gözəl sənətkarlarla çalışdır, ibadət çalışdır və mən onları verilişə dəvət edirəm. İbadətə də buradan çox sağ ol deyirəm. Ramil, buyur, xahiş eləyirəm. Əli müəllim, çox sağ olun. Var olasınız bizi verilişin dəvətiniz üçün. Çox sağ olun. Mən Dünya TV-nin rəhbərliyim. Çox minnətdarlığımı bildirirəm və burada çalışan bütün kollektivə öz təşəkkürümü bildirirəm və bizi ekran qarşısında izləyən tamaşaçılarımıza çox sağ olun deyirəm. Çox sağ olun. Əli müəllim, çox sağ olun ki, bizi dəvət etmişsiniz bu gözəl verilişə. Biz də buradan bizi izləyən bütün ekran qarşısında əyləşən bütün izləyicilərə, tamaşaçılara öz salamımızı çatdırırıq və bir daha deyirik ki, bu gözəl kanalın gözəl studiyanın əməkdaşları var olsun və hər birisinə öz minnətdarlığımızı bildiririk. Sizlərə də çox sağ olun deyirik. Çox sağ ol. Şəhla xanım, buyur, xahiş edirəm. Hər vaxtınız xeyirli olsun. Əziz tamaşaçılarımızı və ekran qarşısında eləşən, bizi izləyən əziz tamaşaçılarımızı mən də salamlayıram. Valla mən özümə bir balaca böyüklərin qarşısında söz deməyi özümə necə deyim? Çətindir sənə. Bəli. Amma nə var ki burada Şəhla xanım? Nə var ki? Yəni sizin kimi sənətkarların qarşısında həqiqətən də mikrofonu götürüb söz demək mənim üçün şərəfdir. Amma yenə də təşəkkürümü bildirirəm ki, biz də dəvət eləmişsiniz. Bizə baxan, izləyən tamaşaçıların hər birini mən də ürəkdən salamlayıram. Sizə də minnətdarım. Çox sağ ol Şəhla xanım. Əziz tamaşaçılar, söhbət ki gecələrdən düşdü. Mən elə indicə söhbət elədim bizim gözəl sənətkarlarımızla və Şəhla xanım dedi ki, Əli müəllim, siz gecələrdən elə danışdınız ki, mən özüm də körəldim. Və mən ondan xahiş elədim ki, bir gecələr mahnısını oxuyasam, qoy həm bizim ruhumuza, qəlbimizə yaxın olan hisslərimiz, duyğularımız, bütün sevgilərimiz, məhəbbətlərimiz bir də təkrar olunsun və bir də tamaşaçılarımız elə bu gözəl qış gecəsində bir gözəl gecələr mahnısını dinləsinlər. Buyur, xahiş edirəm. Boynuma sar gecələr, boynuma sar gecələr, mənim sevdaşımsız gecələr. Gecələr, ah gecələr, gecələr.
ilahi, nə yaman uzaqda qaldı. Qəlbimə sihrinə salan gecələr, arada bir məni özümdən alıb, ruhumu saz kimi çalan gecələr. Fərəh ürəyimə axıb dolardı, sevincim fərəhin saçın yolardı. Quşların nəğməsi laydam olardı, anam yorğun düşüb yatan gecələr. Sayardım göylərdə ayı, ulduzu, bir gün görməyəndə sevdiyim qızı. Düşərdi qəlbimə tavan gecələr, bol sevinç bəxş edib mənə haçansa. Sanmayıb qəlbimi çənə haçansa, bir də qayıdarmı görəm haçansa. İncidim könlümü aman gecələr, incidim könlümü aman gecələr. Şəhla xanım, çox sağ ol. Şirvan şəhərli əz tamaşaçılar toy mədlisində idim. Demək, Şəhla haqqında soraq eşitmişdim Rövşən. Amma soraqlaşdım orada. Yəni, hamı bir-birini tanıyır. Şadlıq evlərində musiqiçilər bir-birini tanıyır. Deyirlər, əlim, Şəhla xanımı sən özün görsün, bizdən salam deyərsən. Şəhla xanımı görmək olur ki, Şəhla xanım mədlislərdədir, toylardadır. Şəhla xanımı biz özümüz görə bilmirik. Belə gözəl bir xanımdır. Və çox sağ olsun mehman ki, Şəhla xanımı bax, bizlə calaşdırdı və Şəhla xanım bu günlərin bizim qonağımızdır. Mövzumuz isə bildiniz də, toyda qonaqların səmimiyyəti. Bax, Ramin, sən neçə illərdir toy mədlisindəsən. Bax, mövzuya münasibətinizi bildirin, yəni qoy, müzakirə eləyək mövzumuzu. Əlim, əlim, çox sağ olun. Çox gözəl mövzudur. Toyda müəllim, məsəl üçün, elə gəlib sifariş verirlər ki, adamın, məsəl üçün, əhval ürəsin, çox xoş olur onun verdiyi sifariş. Məsəl üçün, elə bir toyda sifarişdə verirlər ki, musiqiçiyə, o, məsəl üçün, adamın çox xoş gəlmir onun dediyi, məsəl üçün, sifariş. Belə bir şeylə, yəni toyun adətidir, onlar ki, məsəl üçün, mealəmidir, musiqiçiyə xoş da gələr, xoş gəlməyə də bilər, biləncini. Mən deyim də sizə. Bax, Rövşən də neçə illərdir toy mədlisində gedir, Amil də neçə illərdir, mehman da Şəhman. Toy mədlisində
Bəzən elə olur ki, o 500 nəfər adamın içində bir nəfər bəs eləyir ki, musiqiçiləri, məclisi idarə edən adamı, ora gələn sənətkarları sındırsın. Bir nəfər bəs eləyir ki, onları kökdən salsın. Bəzən özü elə köklüyürsən, bir nəfər bəs eləyir ki, o 500 nəfərin içində o məclisdə iştirak edən musiqiçiləri kökdən salsın və o məclis alınmasın. Bir nəfər bəs eləyir. İndi başqa cür də olur. 500 nəfərin içində elə olur ki, bir nəfər bəs eləyir ki, bir nəfər o musiqiçilərin, o məclisi idarə edən adamların əhval-ruhiyyəsini qaldırsın. Bir nəfər bəs eləyir. Onun münasibəti, onun səmimiyyəti, onun reaksiyası musiqiçilərə bəs eləyir ki, bizim əhval-ruhiyyəmizi qaldırsın, bizi kökləsin o məclisə. Bir adamın münasibəti bəzən, 500 adamın münasibətindən bəzən bir adamın münasibəti görürsən ki, bəs eləyir. İndi isə sənə bir adamın münasibəti yox, Ramil. Milyonların münasibəti var bu dəqiqə, sənə baxırlar. Gözəl indi oxuyacaqsan və hamı o milyonlar sənə münasibət bildirəcək. Buyur, əzizim. Buyur. Əydir
Yoxu var edən ovarlıq yer lal məkandır ey dil qocalıb gedir xəlagil özün acavandır ey dil ey dil Nə idik, nə yerdə idik necə gəlmişik cəhanə cəhanə Gəlmişik cəhanə Bunu dər ki, qılıb kirləş Sən uzun amandır, ey dil Sən uzun amandır, ey dil, ey Bir həyasız dana həzrət xudani Taplarmı bir həyasız ay əlim əllim dana həzrət xudani Əgər olsa nə ələt olsun o özün danandı O özün danandı, danandı Gah ağlıma uydum, gah da könlümə Ürək bir tərəfdə, baş bir tərəfdə. Qəlb iki qansızın arasındadır, zaman bir tərəfdə, yaş bir tərəfdə. Ömür köhlənimi daşlığa sürdüm. Gah soşub çökülədim, gah kök sötürdüm. Əzəldən dünyanı mən belə gördüm, iştah bir tərəfdə, aş bir tərəfdə. Əzəldən qayğısız doğla insan. Ya da dərd çəkməyə dağ ola insan Gah sağa boylanır, gah sola insan Bahar bir tərəfdə, qış bir tərəfdə Bir yanım gecədir, bir yanım səhər Bir əlimdə şəkər, birində zəhər Deyirəm, nə olayım, bütün tərəfdə Ay tanrım, hamısı olaydı kaş bir tərəfdə Hamısı olaydı kaş bir tərəfdə Adının fədası yoldan sənin ey Rəsul-i Əkrəm Adının fədası yoldan sənin ey Rəsul-i Əkrəm Üzü xətmiyən bir yadır Üzü xətmiyən bir yadır Nə müdür saçandır ey deyincə
sağ ol. Bax, siz özünüz deyin. Mən xahiş edirəm, Rövşən, sən də toy məclislərində gedirsən, mehman da, yəni o qədər məclislərdə olmuşsunuz ki, sizi qədər toylarda olan yoxdur, Şəhlə xanımda. Bax, Ramil indi oxudu. Ramil görkəminə, yaşına görə baxırsan, görkəminə görə, yaşından, görkəmindən çox yuxarı oxuyur. Başa düşürsünüz mü? Belə düşünürsən ki, Ramil, amma o qədər usta oxuyur ki, düşünürsən ki, məktəb görür. Eşq olsun Ramil. Və mən Səlyan cəmatı, özünüz bilirsiniz ki, mənim Səlyanla bağlılığım var. Yəni, orada qohumlarım, doğmalarım, əzizlərim yaşayır Səlyanda. Əgər siz toy eləyəndə, evlatlarınız üçün toy eləyirsinizsə və deyirsiniz ki, gedək hardansa musiqiçi gətirək, gəlib toy məclislərimiz gözəl olsun. Bax, bu gözəl sənətkarları qoyub gedib pulunuzu başqasına verirsinizsə, bu cür oxuyanları qoyub gedib başqasına pul verirsinizsə, valla səhv edirsiniz, səhv edirsiniz. Çünki bundan gözəl ifa istəyirsiniz, mən başa düşmürəm. Nə istəyirsiniz? Əgər siz deyirsiniz ki, məşhur olsun, efirlərdə görünmüş olsun, bunlar da efirlərdədirlər, nə istəyirsiniz? Bunlar da efirlərdədirlər. Əgər deyirsiniz ki, televiziyada oxumuş müğənni olsun, biyəm televiziyada oxumuş müğənni deyir. Bu dəqiqə Azərbaycanda ən reytingli kanal dünya televiziyasıdır. Ən reytingli veriliş həmşə toyda verilişidir. Həmşə toyda verilişinin qonağı olmaq isə elə gəlir ki, asan məsələdir. Yox. Çox çətinliklə mən dəvət edib, gətirib çıxartmışam bura. Ona görə də, bax, bu gözəl sənətkarları elə qoy toy məclislərinizə bular olsunlar. Görə nə qədər gözəldir. İnanın, adam müsbət enerji alır, bax, bu gözəl sənətkarlardan. Çox sağ olun, var olasınız. Və əlbəttə ki, Mehman. Mehman Şirvanlı. Mehmanın özünün oxu tərzi var. Mehmanın özünün o sənət dünyası var. Mən indi xarş edirəm, bütün tamaşaçılar diqqətli olun, kanalı çevirməyin, indi qulaq asın. Mehman çox gözəl bir musiqi ilə hamınızı salamlayacaq. Mehman, buyur əzizim, xarş edirəm.
vətən səniyəm Torpağmayın qüdrətinə qurban olum Sərvətinə qurban olum, vətən dünya dolu Şöhrətinə qurban olum Rasim deyə yalnız arzulum Rasim deyə yaz arzulum Yaz arzulum, yaz diləkli Hala biləkli, şirrəyli Dünya dolu şöhrətim, millətinə qurban olum, Azərbaycan. Dünya dolu şöhrətinə qurban olum, aman, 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 yarım aman. Əz tamaşaçılar, mən bilirəm ki, hal-hazırda hamınız telefonları hazırlamışsınız ki, mənə zəng eləyəsiniz ki, nömrələr, bax, mənə zəng eləyin, bunların hamısı nömrələri məndədir, mən verəcəyəm sizə. O görə nə gözəl oxuyurlar. Demək, Şəhla xanım deyir ki, əlim, əlim, mən biraz danışa bilmirəm, biraz, deyirəm, niyə danışa bilmirsən? Doğrudan da, Şəhla xanım, elə bir, o qədər səmimidir ki, oturub sakitsə, deyir ki, mən yalnız oxuya bilirəm, danışa bilmirəm. Demək, Röşən, Mehman. Ramil və Şəhla xanım, gedirsən toy məclisinə, böyük bir adı çəkmirəm, bir ay ona toya gedmişik İtaliya. Getmişik, bizə deyib ki, gələrsiz filan kəndə. Getmişik, o kəndi güclə axtarıb tapmışıq. Sonra gedib toy yəsin evin güclə axtarıb tapmışıq. Görürük, hərə qaçır ora, qaçır bura, salam mələkim, salam mələkim.
Gəldiz, gəldi, tökülüşdə gərək, əlimizdə götürmüşük paldan, paltardan. Biri o ağacın altında keçdi, diyandı, biri bu ağacın altında keçdi, diyandı. Biraz diyandıq, gözlədik ki, görək nə. Gördük ki, bir nəfər qışqırdı ki, bunlara bir aynan oyundan verin, yesinə bir adam toy başlayacaq. Çox belə çobudcasına, inanın, adam həvəsdən işlə. Amma getmişdik, misal, ad çəkmirəm. Bir rayona, özləri bilirlər, mən onları çox istəyirəm, özləri bilirlər kim haqqında danışıram. İnanın, demək, kənddən gəlmişlər rayonun girəcəyində bizi qarşılamağa. 3-4 maşın gəlmişdi, kəndin cavanları maşına qırmızı bağlayıb bizi qarşıladılar, apardılar. Və biz getdik, düşdük, gördük ki, bizim üçün su hazırlanıb, əlimizi, üzümüzü yumaq üçün, dəsmallar, təmiz dəsmallar asılıb hər üçün bir dənə. Və paltarımızı aldılar, bilmədi ki, hara apardılar, çünki yol getmişik. İnanın, əzlərini ütülədilər, hazırladılar. Və elə biz demək istəyirdik ki, nəsə bir stəkan çay istəyirdik ki, əyləşək, qoymadılar bizi əyləşməyə. Dedilər, yox, bura yox, qonşunun həyətində, siz orada oturacaqsınız. Sənətkarlar orada oturacaq. Qonşu ilə də bunların arasında bir çəpər var, keçəcək var oradan. Keçdik, ona gördük ki, burada nə eləyiblər? Böyük bir aləm, inanın, orada bəlkə də 1000 nəfər qonağı qarşılamaq olar. Və istər-istəməz insanda bir haradasa bu toy sahibinə qarşı, bu kəndə, bu elə obya qarşı bir məhəbbət yarandı. Və istəyirsən ki, toy mədlisində nəyin var? Qoyasan. Oradakı, yəni, bunlar sənə belə bu münasibəti bildirirlər. Demək, buna layiqdirlər. Bu sənətimizə, bizim deyəcəyimiz hər bir sözə bu insanlar layiqdirlər. Və mən xarş edəcəm, Ləçi də elədi. Ağdaş da elədi. Röşən Ləçidəndir. Bizim böyük Ağdaşdandır. Gözəl bir mahnıda Röşəndən xarş edəcəm. Buyur, əzizim. Qaçıldı gözümdən yuxu gəl
oxu, bülbülüm oxu. Həm də mi sən tər gülləri, həm də mi sən tər güllərin vurğulusan könüllərin ilk eşqindən yanıqlısan sən də mənim kimi yaxı gəl oxu bülbülüm oxu Əzizinəm gül dəlirəm Deyiləməli məllim yaz Gəlibdi gül dəlirəm Bu gözəl musiqini Ay səlyanlı qardaşlarım Bizi izləyən tamaşaslara göndərirəm Əşdiyim çiçəklərin arasında bitəydin Qara qara gözlüyən, şirin dilli sövrüyən Bir yaz olur hər axşam pəncərəmdə baxaydım Qara qara gözlüyən, şirin dilli sövrüyən O yadaydı mən səhər, şirin yuxudan səni Bunu da bilməz gülüm, bu ilə buddan səni Rəşad, çox sağ ol. Əz damaşatçılar, baxın, hamımız oturmuşduq burada. Görün, bir mahnı ilə, bir hərəkətlə Rövşən, hamımızın əhvalı yazır ki, Şəhli xanım, dəyişdi elədim insan Allah. Əz damaşatçılar, bəzən mənə zənglər gəlir, deyirlər ki, filan verilişdə belə otururlar, filan verilişdə belə oxuyurlar, filan verilişdə belə durur. Əz damaşatçılar, Yəni, çox insanlar bəlkə də bilmir. Siz veriliş xatirinə baxırsınız, müğənni xatirinə baxırsınız. Hər verilişin özünün adı var, formatı var. Bu verilişin adı həmişə toydadır. Bizə dəxli yoxdur kim necə oturur, necə durur. Orada konsert proqramı təşkil edirlər, bizə dəxli yoxdur. Biz isə bölgələrdən dəvət edirik insanları, tanıdırıq sizə ki, bax, Ləkidə belə bir sənətkar yaşayır. Dəvət edirik ki, sizə tanıdırıq ki, Səlyanda belə bir sənətkar yaşayır. Şəhla xanım, Şirvanda yaşayır. Sizə tanıdırıq ki, Şəhla xanım Şirvanda yaşayır. Mehman, bütün Azərbaycan mehmanı tanıyır sənətinə görə. Sumqayıtda yaşamağına baxmayaraq, özü əslən İsmaildən damı bütün Azərbaycan. Sizə tanıdırıq ki, bax, bunlar, yəni bugün bu uşaqlar sənətkardırlar. Toy məclislərinə gedirlər, şənliklərə gedirlər. Bax, bu verilişin formatı budur. Yəni, biz burada konsert proqramı təşkil edə bilmərik. Onlar nə oxuyurlar? Onlar toy məclisində, sim məclislərdə nə oxuyurlarsa, burada onu göstərir ki, qoy bütün Azərbaycan görsün ki, çox gözəl sənətçidirlər,
çox gözəl toy məclislərini idarə edirlər və dəvət edin toy məclislərinə. Necə ki, indi Şəhla yenə gözəl bir mahnı oxuyacaq. Buyur, xahiş edirəm.
sağ ol. Var olasan. Çox sağ ol. Şəhlaq hanım, mən bu yürüşə deyirəm də, bu yün oxuyanlarımız elə bir ki, yaşlarından, görkəmlərindən yuxarı oxuyurlar. Elə baxanda deyirsən ki, başqa cür təsəvvür edirsən, amma Şəhlaq elə bir gözəl oxudu, deyirsən, yəni... Yox, valla. Belə baxırsan ki, yəni bu səs bu qızındır mı, bu sənət bu qızındır, eşq olsun, var olasan. Və əlbəttə ki, hamı yenə gözləyir bizim Səlyandan gələn qonağımızı ki, hamı yaxşı bilir ki, bizim verilişimizə mütləq 2 dəfə, 3 dəfə ifa eləyəcəklər. Bilirəm, hamı səbirsizliyinə gözləyir. Ona görə gəlin, bax, bizim tamaşaçılarımızın o həyəcanına son qoyaq, yenə bir gözəl mahnı səndən xahiş edirəm. Buyur. Saçına qar töküb qar eləyib Saçına qar töküb qar eləyib Odun istisindən aralanmamış Odun istisindən aralanmamış Suyun soyundan keçir analar Suyun soyundan keçir analar Vurdu billərin yorğunluğunu Unudu billərin yorğunluğunu Yanağlıyır analla Anam vardı Yanam vardı mənə də Gözlərimdə yaşadığında axırda 4 tərəfdən qar ələndi başıma növbaharım Qışadığında axırda Yağmalanmış yurdumuzdan söz açar Ürəyində yaraları köz açar Yanağında cığır açan İz açan barmaqları Qışadığında axırda Mələklər də göydən yerə indi o Üzərdik tək başım üstə yandı o Ara getdim, yollarıma qondu o Ah qanadı, quşadındı axırda Nəvələrini ürəkdən çox sevərdi Görməyəndə ürəyini yiyərdi Allah Allah, məni daşa döndər deyərdi Mənim anam daşa döndü axırda Mənim anam daşa döndü axırda Vətən evladı üçün ən böyük insan anadır Vətən evladı üçün ən böyük insan anadır Ata gəl, cohər ola, ləl bədəxşan Yuxusu sübhə qədər körpəsinin hicrində Yuxusu sübhə qədər körpəsinin hicrində Min əziyyətlə, əzabla oyanan anadır Min əziyyətlə, əzabla oyanan anadır Anadır, anadır Körpənin bir yeri ağrısa, ona dərd versək
körpənin bir yeri yanırsa, ona dərd versə, hamıdan cəz, onun dərdinə dərman anadır, onun dərdinə dərman anadır, anadır. Başım ağrıyanda, ayana canım vay dedi, vay dedi. Başım ağrıyanda ayana canım vay dedi, hər dərdim bəlan mənə gəlsin qoy dedin, hər dərdim bəlan mənə gəlsin ayana qoy dedin. Gündə yüz yol çağırım yol qurbanım olaydı bana, gündə yüz yol qurbanım olaydı bana, olaydı bana. Deyirəm hər kəlməndə duyuram ana, hər kəlməndə duyuram ana, bitirəm başına dolanlam ana, buyuram ana, ey aman aydan, ay canım, ey bozanlardan qayalardan, bozanlardan qayalardan, elimi gəlim sizə maram, elimi gəlim sizə maram. Ramil, inan, mən sonluğu gözləyirdim ki, görək, çünki bu, aman maral, bunu biz aşıqların infasında çox eşitmişik, gözləyirdim o sonluğu necə verəcəksin, gözəl. Amma Rövşən, bax, belə, bax, indi buradan çıxsın, Ramil, çıxsın, belə, kimsə insanlar baxanda inanmazlar ki, efirdə görməsinlər, radio vasitəsini dinləsinlər, bu səs bu oğlanındır, inan, buna heç kim inanmaz, eşq olsun, gözəl və... bilirəm ki, mehmanı da səbirsizliklə gözləyir tamaşaçılar. Vaxtı gəlir, uzatmayaq mehman. Elə tamaşaçılar, bilirəm ki, bu dəqiqə səni gözləyirlər ki, ha, demək ki, Ramil oxusa, indi mehman oxuyacaq. Buyur, xahiş edirəm. Thank you.
saldı biz üzmemin. Yadımda mı gül veren işte sağdı biz üzmemiz gelenden. Senin süzgün bakışların beni sağdı kemenden. Sensiz düzelebilmem, sensiz yaşayabilmem.
Çox sağ ol. Mən indi ola bilsin ki, bu bax bizim gözəl sənətkarlar bir yəni bizim sənətdə bu televiziya işində bir məsələ var, onu siz bilmirsiniz. Elə adam var ki, Şəhla xanım çox gözəl də oxuyur, çox gözəl görkəmi var. Amma efir üçün ekranda gözəl görünə bilmir. Efirdə biraz elə ki o görünüşünü ala bilmir. Amma elə adamlar var ki, onun görkəmi, onun duruşu, baxışı birbaşa efir üçündür. Ona belə bir söz deyirlər. Mən onu Azərbaycanca deyə bilməyəcəm. Fotogenişini deyirlər. Fotogenişini deyirlər. İnanın bugün gördüyünüz də elə efir üçün doğulmuşsunuz. İnanırsınız. Röşən ümumiyyətlə səhnə üçün doğulub. Ona görə heç oturmağa qoymaram Röşəni. Röşən dur ayağa xahiş edirəm. Gəl gəl deyə hicrində kaman təkmələdim mən. Gəl gəl deyə hicrində kaman təkmələdim mən. Bir ömrü sənin eşkinə qurban elədim mən. Asudə tifirdim, nə gəlim vardı, nə dərdim. Asudə tifirdim, nə gəlim vardı, nə dərdim. Dərdim mən sənin gözlərini sürmələdim mən. İlahi, belə də gözəl olarmı? Şimdi qələm çəkən nə gözəl çəkir? Üz-üzə, göz-gözə sehirlənmişik, nə mənən çəkirəm? Nə gözəl çəkir? Güney gözlüm, gözəllikdə bircəsəm, bu güllükdə bir mən olum bircəsən. Aliya bax gerisində bircəsən, gör gülün nazlı nə gözəl çəkir. Gəl salma Məmmədi gözündən gözəl, gözüm göz görüb mü gözündən gözəl. Bu könlüm neynəsin gözündən gözəl, nə bir könül doyur, nə bir gözəl çəkir. Nə bir könül doyur, nə gözəl çəkir. Hissim sənə gəl gəl dedi, əqlim dedi get get. Hissim sənə yan, gəl gəl dedi, əqlim dedi get get. Bir əşkin uzundan nə qədər tənə yedim mən. Gələm əzizinəm biz gələk, tələ təfə düz gələk. Günlər o günlər olsun, əlim əlimdən, səlyanlı qardaşlarımdan, cəmi subayların toyuna biz gələk. Köküstən etsəddi bu dağı bildi, salxımı satsağı neçəddi bildi. Budaqdan etsəddi yarpağı bildi. Bay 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 bay, bu yaşıl ağacın altı bizimdi. Bu yaşıl ağacın altı bizimdi. Bu yaşıl ağacın altı bizimdi. Bu yaşıl ağacın üstü Allah'ım. Bu yaşıl ağacın üstü Allah'ım. Bay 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 bay. Bu yaşıl ağacın altı bizimdi. Bu yaşıl ağacın altı bizimdi. Bu yaşıl ağacın altı bizimdi.
İnanın Rövşen'in ifasını böyle tebessümsiz dinlemek olmur. Mütləq insanda bir tebessüm yaranır. İnsanda bir hoş əhvalıya yaradır. Bak budur. Mövzumuz belidir. İnsanların səmimiyyəti, inanın, insanların səmimiyyətinə, yəni qonaqların, məclisə gələn qonaqların səmimiyyətinə, musiqiçilərin özlərinin bəxşilədiyi bir səmimiyyətlə hardasa böyük rol oynayır toy məclisinin gözəl olması üçün. Bugün hamınız səmimisiniz, eşq olsun sizə, var olasınız. Çox gözəl. Bu günlərin inanıram ki, tamaşaçılarımız tam razı qaldılar. Həm sizdən, həm verilişimizdən, ümumiyyətlə bizim dinlə televiziyamızdan. Əziz tamaşaçılar, bax beləcə, bir soyuq qış axşamında da bilirəm könüllərinizi, qəlblərinizi isilə bildik. Çünki bugün çox gözəl sənətçilər gəlmişdi. Bir daha xatırladıram, Ləkidən Rövşəndir. Bir daha xatırladıram bizim gözəl səlyanımızdan, isti səlyanımızdan Ramil Vəliyevdir. Və bizim gözəl Şirvanımızdan iki gözəl sənətkar gəlmişdi. Biri Mehmandır, biri Şəhlə xanım. Çox sağ olun. Bugün mən deyirəm ki, tamaşaçılar sizdən razı qaldılar. Ansamblımız çox sağ olsun. Ramil, bu ansambla görə çox sağ ol. Və bu ansambl da bizim gözəl Talih keçən verilişimizin də qonağı idi. Konsert mestirdi. Çox sağ ol Talih. Yəni, hər şey yerindədir. Daha nə olmalıdır ki? Hər şey var. İnanıram, tamaşaçılar sevdilər sizi. Tamaşaçılar bilirəm ki, sizi soraqlayacaqlar və sizin soraqınızı məndən alacaqlar. Çünki sizin hamınızın telefon nömrələri məndədir. Mən də sizin sorağınızı onlara çatdıracağım. Bax beləcə əziz tamaşaçılar, artıq 2018-ci ilə biyaq dedim ki, 5 addım qalıb. Bu 5 addımı da keçəcəyik və inanın sizlə artıq 2018-ci ildə görüşəcəyik. Heç bir qüvvə bizi artıq 2017-ci ildə görüşdürə bilməz. Biz sizlə növbəti verilişimizə mütləq 2018-ci ildə görüşəcəyik. Əziz tamaşaçılar, mən sizə deyirdim ki, həmişə deyirdim ki, gələn görüşənədək. İndi sizə deyirəm, gələn ilə dək, əziz tamaşaçılar. 2018-ci ildə görüşənədək sizdən ayrılıram. Ey bizi duyan muxtar, çay.